Güney Azərbaycan İstiqlal Partiyasının xəbər mərkəzindən silahdaşlarımıza salamlar. Milli faallar Şəhram Dadaşı, Şirzad Hacilu, Vahid Faizpur, Məsud Bayrami, Rıza Xacəy, Rəhim Əli Rızayı, Əkbər Mühaciri və Mehdi adlı soydaşımız tutuklanıblar. Tutuklandıqdan sonra onların evlərinə axtarış aparılıb və bir sıra şəxsi əşyaları zəbt edilib. Traktor taxımının yeni şuarı Əskəri qiyası Futbolumuz siyasi Müstəqil Azərbaycanın Avropa Şurasının parlament nümayəndəsi Qənirə Paşayev İranda sosial və ekoloji tələblər irəli sürən yüzlər günahsız Azərbaycanlı həbsxanaya salınıb onlara işkəncələr verilir. Abbas bəy Lisani bir aya yaxındır tutulub, amma onun harda saxlandığı məlum deyil. Hayat yoldaşı Rüqəyyə Əlizadə belə deyil. Azərbaycanla Ermənistan qoşunlarının təmas xəttində atışma olur. İki şəhidimiz var. Mahmud Əhmədinəcad Türkiyəni öz ərazisində Amerikan radarının yerləşdirməsinə icazə verdiyi üçün tənqid edib. Səhət bəy Naiminin Azərayın biri məhkəməsi olacaq. İşğalçı Fars rejiminin məhkəməsi Güney Azərbaycanlı məhbus Səhət bəy Naiminin vəkili Məhəmməd Rıza Fikinin tələbini rədd edib. Qeyd etməliyik ki, vəkili həbs qərarını vəsiqə ilə əvəz etməsini tələb etmişdi. BMT Təhlükəsizlik Şurası Suriyaya qarşı qətnamə qəbul edə bilmədi. Rusiya və Çin veto etdi. Türkiyə Xarici İşlər Naziri Əhməd Davudoğlu Suriyə ilə müharibəyə hazırıq. Kimsədən bu mövzuda nəsihət almalıq. Siz xəbərləri Güney Azərbaycan İstiqlal Partiyasının xəbər mərkəzindən dinlədiniz.